Göygölün Toğanalı kəndi istiqamətində qəza olub. Opel markalı avtomobil idarə etmədən çıxaraq yolun kənarında olan maniyəyə çırpılıb. Nəticədə sürücü və sərnişin xəsarət alıb. Hər iki yaralı Gəncə şəhər Abbas Səhət adına bir saylı şəhər xəstəxanasına çatdırılıblar. Reanimasiya şöbəsinə yerləşdirilən 35 yaşlı Ramiz Səmədova açıq kəllə beyin travması, burun və almacıq sümüyünün sınığı, sol baldırın orta açıq sınığı diaqnozu qoyulub. 32 yaşlı Bəxtiyar Rəhimov isə bədəninin ümumi əzniyi və kəsilmiş yaralarla travmatologiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.